Paytaxt Bakıda 14-cü Beynəlxalq Transit Logistika və 5-ci Xəzər Beynəlxalq Yol İnfrastrukturu və İctimai Nəqliyyat Sərgisi öz işinə başlayıb. Sərgidə yol, körpü və tunellərin tikintisi üzrə xidmətlər, yol təhlükəsizliyi vasitələri, nəqliyyatın intellektual idarə etmə sistemləri nümayiş olunub. Bu haqda ətraflı əməkdaşımız Ayşə İsazadə danışacaq. 14-cü Beynəlxalq Nəqliyyat, Transit və Logistika sərgisində dünyanın müxtəlif ölkələrindən 72 şirkətin məhsulları təqdim olunur. Məsələn, bu stenddə yol hərəkət nişanları, yenilənmiş işıqforlar və təhlükəsizlik üçün piyada keçidlərinin maketləri quraşdırılıb. Azərbaycandakı yol biz burada bütün təhlükəsizlik qaydalarını özündə cəmləşdirən stend nümayiş etdirdik. Burada yolda tikinti işlərində qəzaya səbəb olan və onları önləyən maketlər də var. Həmçinin günəş panelləri ilə işləyən nişanlar da görə bilərsiniz. LED-li günəş panelləri ilə işləyən bütün nişanları. Sərgidə 1-ci Avropa oyunları zamanı istifadə olunacaq yolları maketlərdə quraşdırılıb. Məsələn, bu Ziya Bünyadov prospektinin maketidir. Bu monitorda isə idmançılara, arenalara aparan nəqliyyat vasitələrinin marşrut sxemi əks olunur. Oyunlar zamanı, yəni marşrut xətləri, sxemlər necə olacaq, A nöqtəsindən B nöqtəsinə idmançıların, atletlərin və qonaqların çatdırılması necə olacaq, bütün bu proseslər həmin videoda əksini tapır. 12 metr uzunluğunda olan bu avtobuslar digərlərindən bir çox üstün cəhətləri ilə fərqlənirlər. Burada sərnişinlərin rahatlığı üçün bütün şərait qurulub və eyni zamanda onların təhlükəsizliyi üçün bax bu cür kameralar quraşdırılıb. Eyni zamanda fiziki cəhətdən qüsurlu şəxslər də yaddan çıxarılmayıb, onlar üçün avtobuslarda xüsusi yerlər ayrılıb. Sərgi öz işini mayın 14-nə qədər davam etdirəcək. Nəqliyyat sahəsi ilə maraqlananlar Bakı Ekspo mərkəzinə gələ bilərlər. Ayşə İsazadə, Namiq Abdullayev, Bakı.